Deyirlər ki, alma almaya bənzər. Amma Şimal zonasının zəhmətkeşləri bu qənayətdə değillər. Burada yetişən almaların bənzəri olmur. Ömrünü alma əkib becərməyə sərf edən Aydin kişi deyir ki, insanlar bilcələr ki, bu meyvənin nə qədər faydası var, bəlkə də indi hər yanda alma ağacları var idi. Alma yeməyi çox xoşlayıram. Bəlkə də uzunömürlü olmağımızın səbəbi budur. Bu ilki məhsula da söz ola bilməz. Necə deyirlər, çəkilən əziyyət yerdə qalmıyır. İnanın, əvəllər bağlarda almalar ağacların dibinə töklüb zay olurdu. Məhsullarımızı sata bilmirdik. Amma indi çox rahatdır. Almaları yığırıq yeşiklərə, arazdan da gəlib aparırlar marketlərə. Bəli, indi həmin o almalar piş taxtalarda adama gəl-gəl deyir. Məs aydın kişi kimi zəhmətkeşlərin əməyi ilə ərsiyə gəlmiş bu məhsullara görə yalnız bir söz demək olar. Əhsən Satan da razı, alan da razı. Nuş olsun. Meyvələrin tərəvətlisi. Arazda, siz harda? Araz orda.